Azərbaycanlı yazıçı İlham Rəhimovun Şahın Gecəsi əsəri Londonda keçirilən Avrasiya Film Festivalında ən yaxşı ssenari nominasiyası əldə edib. İlham bəy, əvvəlcə sizi təbrik etmək istərdim və bu film festivalı haqda bizə məlumat verməyinizi xahiş edərdim. Sizin təbriklərinizə görə təşəkkür edirəm. Yəni ki, bu Evraziya ilk kino festival, Evraziya Creative Guild, Evraziya Yaradıcılıq Gildiyanın ilk kino festivali idi. Deməli, onun da əsas məqsədi Evraziyadan olan və nəinki Evraziyadan, bəlkə başqa ölkələrdən, çünki həmin o kino festivalda 24 ölkədən iştirakçı var idi. London kino festivalində və onun məqsədi də Evraziya məkanından ingilis dilli ölkələrdə Evraziyadan olan ölkələrdən olan müəllifləri, kino ssenaristlərini və rejissorları ingilis dilli ölkələrdə təmsil etmək, inkişaf etdirmək və belə bir onun məqsədi var. Və bu ilk Evraziya kino festivali idi. Və o Frankfurt Film Festivali çərçivəsində, yəni ki, festival bir yerdə keçirilmişdir. Və mənim o qramatamda, yəni ki, fərmanda həm Evraziya Film Festivalı, həm də Frankfurt Film Festivalının yəni mühürləri var. Şahın Gecəsi kitab haqda məlumat verməyinizi xahiş edirəm. Niyə məhz sizin əsəriniz? Deməli, bu bizi 20-ci, həmən bu əsərin ssenarinin olan hadisələr bizi 20-ci əsrin ortalarına yəni ki, aparır və Muhammed Reza Pehlevi ilə Mossadeq arasında olan qarşıdurmadır və bu qarşıdurma nəticəsində də çox maraqlı bir siyasi və tarixi hadisələr baş verir və o həmin hadisələr nəinki İrana, nəinki bu Şərq, yaxın Şərq bölgəsində, ümumiyyətlə bütün dünyaya təsir edir. Və bu qarşıdurmada da Amerikanın, İngiltərənin, Sovet Birliyi, yəni İranın da kəşfiyyat strukturlarının da qarşıdurması, yəni ki, orada onlardan yazıram. Ümumiyyətlə maraqlı, mənim üçün bir maraqlı bir mövzu idi. Çünki mən tarixə də çox doğrusu çox maraqlanıram tarixdən və demək olar ki, 20-ci əsrin 20-ci əsrə təsir edən bəlkə də ən önəmli müharibədən dünya müharibədən sonra ən önəmli olan hadisədir məncə. Əsərinizin filmə çevriləcəyinə nə qədər inanırsınız? Deməli, əsərin nə qədər filmə çevrilməyini onu mən deyə bilmərəm, çünki o mənim səlahiyyətimdə deyil. Amma çevrilsə, mən buna tam əminliklə deyə bilərəm ki, bu çox maraqlı bir film olar.